Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə məsiyəsi bloqer Orxan Ağayevdir. Dax, e, daxili sərhəd qoşunlarında, deməli, etiyadsızlıqdan bir əskərimizi itirmişik, təsərrüfatla məşğul olan zaman. Həmin əskərin adı Natiq Elçin oğlu Qurbanlıdır. Bəli, Allah qəni qəni rəhmət eləsin. Mən üzümü tuturam burdan Elçin Quliyevə. Elçin Quliyev öz obyektlərinizi tikdirə tikdirə. Nə biləmi, mincür oyunlarını hərbi hissədən çıxarda çıxarda əskərlərimizə qurban verirsiz. Həqiqətən də Elsin Quliyev, çox şərəfsiz adamsansan sən. Sən padoş bir adamsan. Adama bu qədər söz deyərlər. Sən hələ də o vəzifədə oturarsan. O əsirlərin günahı nə idi? Niyə görə o əskər sənin obyektlərini qorumalı idi, ə obyektlərini küçüntülər aparmalı idi. Axı, əskər gedir xidmət etməyə. Əskər gedmir axı sizin obyektlərinizi inşa etməyə orda. Sizə köləlik eləyəməyə getmir axı ora. Niyə görə hərbi prokurorluq hara baxır? Bu kasıb balalarını niyə öldürürsünüz? Niyə qırıdırsınız? Ay Allah sizin evladlarınızı qırqısın, batırsın. Elçin Quliyev. Ay Haramzadə oğlu Haramzadə çıx cavab ver. Nə idi o əskərin günahı ki, sən onu göndərmisən işlətməyə, o da vəfat eləyib burada. Axı niyə? Niyə əskər işləməlidir? Əskərin bir işi var. Sərhəddi qorumaq. Və sala. Əskər gəlməyib sənə orada nöchərtlik eləsin, sən obyektlərini tiksin. Buna görə cavab verəcəksən, Həsən Quliyev. Çox şərəfsizinsə biləsən.